Bakıda kişi boksçular arasında ənənəvi böyük ipək yolu beynəxalq turnirinin qalibləri müəyyənləşib. Beş gün davam edən yarışda 11 ölkənin 121 idmançısı qüvvəsini sınayıb. Azərbaycan yığıması Böyük İpək Yolunun 21 medallla başa vurub. Beş qızıl, altı gümüş və 10 bürünc medalla komanda hesabında ikinci yer tutub. Birinci yerdə Özbəkistan qərarlaşıb, üçliyə isə Qazaxıstan qapıyıb. Turnirdə şamil Əsgərovun ən yaxşı boksçu, Nəsrəddin Məmmədov ən yaxşı hakim seçilib.